Hansı kəndə qonaq gələk? Bizim kəndə sarı gəl. Ay ömrümün yarı gəl. Bizim kəndə sarı gəl. Ay ömrümün yarı gəl. Bizim kəndə sarı gəl. Salam əziz izləyicilər, hal-hazırda biz Qubanın ucqar yaşayış məntəqələrinin birindəyik. Demirik hansı kənddəyik. İnşallah ki, yenidən şimal zonasından təxminən belə geniş çəkilişimi deyərdim ki, bir ildən sonra yenidən gəldim. Yenə də şimal zonasında Quba, Qusar, Xaçmaz, fərqi yoxdur ki, Abrana da gedə bilərik. Hansı kəndlərdə görmək istəsəz, Emin Vaqifoğlu bu zonada Space-in, həmçinin Bakı televiziyasının həmkarı, əməkdaşıdır. Bir sözlə yazın, bəzən mən baxa bilmirəm mesajlara, amma Emin bu zonada baxacaq. Çox istəyirəm elə Xaçmazın da kəndlərinə getmək. Planlarımda var. Xaçmazlılar da yazan kimi onlara da dərhal cavab yazın. Çox sağ ol, minnətdaram, var ol. Bəli, əziz dostlar, Qubanın ucqar yaşayış məntəqələrinin birindəyik. Verilişlərimiz davam edir. Odur ki, hansı kənddə bizi görmək istəyirsinizsə, şərh bölməmizə yaza bilərsiniz.